ki her şey tam hazırdı. 2015-2016 mövsümünün 5-ci turunun sonuncu karşılaşması düşünürüm Qəbələ olacak. Ve böyle olan halda nəzər alsaq ki ötən gün Qarabağ səfərdə Gəncədən 3 xalla döndü. Çok çətin oyun idi Qarabağ üçün, ama Qarabağ 3 xalını kazandı. Hakim funksiyasını yerinə yetirəcək. Oyunun AFFA nümayəndəsi ve eləcə də hakim inspektor, Gəncədən de AFFA nümayəndəsi Mübariz Hüseynov, hakim inspektor funksiyasını isə Məhəmməd. Onda boş yer belə tapmaq mümkün olmayacaq, ama bu boşluqlar görünür. Neden? Çünkü biz bilirik ki UEFA standartlarına cevap vermir elə Qəbələ şəhər stadionu. Bu səbəbdən də komanda Avropa Liqasının qrup mərhələsindəki oyunlarını hazır edə bilərsə bu stadionu, mən inanıram ki gələn mövsüm tam hazır olacaq. Ve Ömər Paşayev start fitini səsləndirdi ve turun son oyunu başladı ve dərhal Qəbələ irəli atıldı. Yer qazanarsa təbii ki start heyətinə yer alması üçün o əla zərbə idi, itiraf eləmək lazım idi. Tofiq Mikhailovun zərbəsi idi bu. Qarçuk yəqin ki komanda üzvlərinə ehtiyatlı olmağı tapşırıb. İndi Dodonun əla ötürməsi. Qəbələnin yeni transferi 32 nömrəli futbolçu Facundo Pereira yaxşı düşünmüşdü. Zərbə də vurmağa imkan tapdı, ama düşüncəsi qədər zərbəsi uğurlu alınmadı. Facundo Pereira Argentinalı hücumçu Qəbələyə yeri gəlmişkən bu bizim komandanın Avropa Liqası. Erdis, hakim bildirici oyunu devam etmeye lazım. Ağabey Ramazanov'un zərbəsi kifayət qədər təhlükəli zərbə idi, ama Bezatosnu asanlıqla bu topu tutdu. Öz mövqelərinə qayıtmağa müvəffəq oldular. Antonov sağ cinahda topladı. Rəqibindən əla sığıldı Antonov. Onun ötürməsi, Dodonun başla zərbəsi. Son anda Qurğun Hüseynov, səhv etmirəmsə, topu uzaqlaşdırdı. Yerin sahibi olan Zirel Eyçiç oynamışdı. Bu isə Dodo ilə bağlı epizodun təkrarıdır ve bir qədər əvvəl Qəbələnin təhlükəli hücumu yeniden Dodo diqqət mərkəzindəydi, ama burada Elvin Cəmalov. Facundo Pereira zərbə vura biləcəkmi? Facundo Pereira zərbə vurur, ama son anda müdafiəçilər Bəxtiyar Həsən Alzadə idi. Eləyir Elvin Cəmalov, Ruslan Abuşov oynayır. Ruslan Abuşov. Həmin epizodun təkrarı. Antonov da. Antonov sol cinahda. Ötürməsi, Facundo Pereira zərbə vurur və Şahruddin əl oynadı. Şahruddin əl oynadı və bu epizodda Sumqayıtı real goldan xilas etdi. Yaxşı olar ki bir daha ofsayd vəziyyətini izləyək. Bu fasilədən yararlanıb rejissorlarımızdan xahiş edərdik. Həmin o ofsayd epizodu bir daha bizə təqdim etsinlər. Bu isə bir qədər əvvəl indi Sumqayıt əks hücumları edə bilər. Xeyr, oyunu davam etdirmək lazımdır. Dodo onun zərbəsi top qapının üstündən keçir. Qayda pozuntusu var idi mi? Hakim oyunu davam etdirdi. 9 nömrəli futbolçu Zinyov əvəz eləyir. Və ikinci hissədə Antonov meydanda olmayacaq. 9 nömrəli futbolçu Zinyovu biz qalan 45 dəqiqə ərzində oyunda izləyəcəyik. Təbii ki bu Qəbələnin hücum planına hesablanmış bir dəyişiklikdir. Görək Qriqaçkun bu addımı özünü nə dərəcədə doğrulacaq və Zinyov qalan 45 dəqiqə ərzində Antonovun bacara bilmədiyini bacaracaq mı? Yerlə də topu ona çatdırmaq çox çətin olur. Qapıya zərbə indirilir. Alexey Qay bu zərbəni yerinə yetirən futbolçu olur. Qapçı Şəhrudin Məhəmməd Əliyev topu tutur. İkinci hissədə ilk təhlükəli vəziyyət meydan sahibi Qəbələdən gəlir. İndi mən Qəbələnin heyətində meydanda yerdə. Onda yeni rekordla qeydə alınıb bizim çempionatda. Belə ki, həmin oyunu Gəncədəki şəhər stadionunda keçirilən oyunu 20 min azarkeş izləyib. Bu barədə bir qədər sonra Qəbələnin təhlükəli hücumu alınacaq, amma top məqam da bu Kəpəz Qarabağ oyunu ilə bağlı. Həmin oyunda bir ailənin 3 üzvü mübarizə aparırdı. Yəni Kəpəzin baş məhkisi Şahin yaranır indi. Qəbələnin qapısı qarşısında bu hücum nə ilə nəticələnəcək? Yenidən diqqət mərkəzində Pərdiz Fərcad Azad düşür, ama bu dəfə də onun cəhdi uğursuz alınır. Bu komandanın və ələ xüsusda futbolçularının vicdanına və ürəyinə bağlı olan məsələdir. Hakim bu məsələdə hər hansı bir komandaya bunu etmə, bunu et deyə müdahalə edir. Zinyov onunla oynayır. Hələ Kürfan Abbasov. İki rəqibin əhatəsindən sıyrıldı və əlada ötürmə etdi. Hücum davam edir. Qayın zərbəsi və Şahruddin Məhməd Əliyev kifayət qədər zəc idi zərbəni vuran futbolçu. Şahruddin Məhməd Əliyev çox yaxşı oynadı. Qəbələ ön xəttdə oyunu canlanır və bunun
məntiqi nəticəsi kimi futbolçularını dərək meydanı tərk etdi. Dərhal altı yerinə yetirdilər meydan sahibləri. Zinyov, Zinyov rəqibindən ayrılır. Zərbəsi. Çağrı dili zərbəsi. Bayraq havadadır. Xeyr, gol yoxdur, gol yoxdur. Yəni xata kimi. Offsayt qeydə alınır. Bu Vaqif Musayevdir. Hakim köməkçisi Vaqif Musayev. Və səbirsizlə epizodun təkrarını gözləyirik. Zinyovun zərbəsindən sonra Şərhdi Məhəmmədəliyev topu qaytarır və bəli açıq-açıq. Bravo Vaqif Musayev. Oyundan kənar vəziyyət var idi. Oyundan kənar vəziyyət var idi. Mübahisə etməyə belə deyilməz. Yarım metr. Boşdu və onun ötürməsindən sonra qapıya zərbə. Bezatosnu çox mükəmməl oynadı Bezatosnu. Bu oyunun ən yaxşı, belə deyək, ən yadda qalan epizoduydu. Pamukun, Uğur Pamukun zərbəsindən sonra Bezatosnu Qəbələni real qoldan xilas elədi. Qarşılaşmanın son dəqiqələrində fantastik Yaşar Sadiqov Dodo ilə oynayır. Son dəqiqələrdə Qəbələ qol vurmağa yaxındır. Hakim 11 metrlik cərimə nöqtəsini göstərir. 11 metrlik cərimə zərbəsi məhz Cəmil Hacıyevin əvəzinə meydana daxil olmuş Tural Rızayev qaydanı pozdu və hakim Sumqayıtın qapısına qarşılaşmanın artıq 91-ci dəqiqəsində penalti təyin edir. Sözsüz və qeydsiz, şərtsiz 11 metrli cərimə zərbəsi idi. Bravo Ömər Paşayev, düzgün qərar verdi. Hər halda Aqil Məmmədov indi əvəz etmə qərarına görə mənə gəlir ki, özünü qınamalıdır. Qay topa yaxınlaşır, vurur və gol! Və gol, və gol, və gol! Qəbələ, Sumqayıtla görüşdə qarşılaşmanın son dəqiqəsində, artırma dəqiqələrində istəyinə çatır. Əslində Qəbələ gol vura bilmişdi, amma bu gol qaydalar çərçivəsində deyildi. Amma indi hakim Ömər Paşayev mərkəzi göstərir. Bu isə deməkdir ki, gol qaydalar çərçivəsində vurulub və Qəbələ son saniyələrdə lazım olan istədiyi topu vura bildi. Sumqayıtla qarşılaşmada təbii ki, Qəbələ yalnız və yalnız qələbə haqqında düşünürdü və bu gol, bu penalti göydən düşmə oldu Qəbələ üçün. Meydançasındadır Sumqayıtın və az qala Sumqayıt bərabərlik topunu vuracaqdır. Bezatosnu əl oynadı. Bezatosnu əl oynadı. Yaxşı xatırlayırsınız. Növbəti gün zərbəsi. Şahruddin Məhəmmədəliyevə top gəlmədi. Növbəti zərbə. Top qapıdan aralı keçir və Ömər Paşayev penaltini səsləndirir. Xüsusilə son dəqiqələri gərgin keçən, çox maraqlı keçən Qəbələ Sumqayıt oyununda qalib müəyyənləşdi və Qəbələ qarşılaşmanın 91-ci dəqiqəsində Ömər Paşayevin Dodoya qarşı kobudluğa görə təyin etdiyi penaltidən sonra Aleksey Qayın vurduğu qolla qələbə topunu vurdu və qələbə Topaçmin Milli Qasım 5-ci turun son oyununda Sumqayıtı məğlub elədi və turnir cədvəlində 3-cü pilləyə yüksəldi. Salla. Ümumiyyətlə oyun haqqında nə deyə bilərik? İlk hissədə maça çox yaxın idi, amma qapıçı Bezatosnu fantastik save.